Deputatı heç adını bilmirəm mən kimdir, nədir. Nə deputat tanıyırıq, nə milli məclis tanıyırıq. Bu təzə gələn ağacı familiyasını bilmirəm. Deputat, valla deyim də yox. Deputatım Oktay Əsədov. Ha, yox. Yox, xeyr, xeyr, xeyr tanımıram. Xeyr. Xeyr, yol maraqlamayıb. Valla yolumuzun söz qabağındadır. Yolları düzəlsinlər, əsas odur. İşığa baxsınlar, tez-tez sönür. Problemlərimiz bunlardır. Ən çox yol problemidir. Çünki ara yollar çox bərbat vəziyyətdədir. Yox, verməmişəm. Demək, hər şey qanı eləyir. Bilməkçisin fəaliyyəti sizi qanı edir. Eləyir, hər şey qanı eləyir. Hər bir qanun xanım, Azərbaycan bir qanun məni qanun eləyir. Xeyr, tanımıram. Yollarla bağlı deyə bilərəm də, asfalt çəkilməyi izadır, belə bir şeylər. Çünki yollar bərbatdır, həqiqətən də, ara yollar falan. İndi məclisin fəaliyyəti var, vətəndaşlar, sizi qanun edirmi? Xeyr, çünki dolanışıq çətindir. Yəni, maaş az olur, iş yoxdur, şəxsən yoldaşım ustadır. Yəni, iş cəhətdən, dolanışıq cəhətdən bəli, narazılığa. Xeyr. Gəlsin özü bura kəndə, bir xalqına zədələsin də, soruşsun ki, necə siz, neyini üstünə qarşı. Onu özün görcəkdir, bir yaxşı olar. Kanada seçki pisdir. Milli Məclisin fəaliyyəti sizi qanun edirmi? Hə, heç qanun edirəm, əli. Deputat, valla deyim də yox, mən şəxsən tanımıram. Ya da bəlkə nə vaxtı tanışmam fikrimdən çıxıb da, yəqin tez-tez görüşsəydilər, tanıyardım. Cəmaatın yaşadığı ərazilərə biraz diqqət ayırsınlar. Belə natəmizlik çoxdur. Masajlar özü gözəlləşir, böyüyür, çox yaxşı yaşayış məntiqəsini çevirir. Bakıda nə qədər sakinlər gəlib burada ev almış bu yaxşı yox. Ancaq natəmizliyi çox pisdir. Natəmizlik, evlər çox sıx tikilir, fikir vermirlər. Bu boyda masajlarda mən fikirləşirəm ki, bir dənə gəzməli bir park yoxdur. Bax, qocalardır, cavanlardır, kimsə məsələn də bir xoşu gəlir, bir sevmək istəyir, bir görüşmək istəyir. Gəzməli bir parkı yoxdur ki, getsin bir qızdan tanış olsun, bir görsün. Yaşlılar bir nəvəsin götürüb, məsələn, bax, bu xanım gedir də indi. Bu uşağına gedib bir gəzməyə babanın, nənənin bir yeri yoxdur. Belə Milli Məclisin fəaliyyəti, mən həmişə yaxşı baxıram Milli Məclisin çıxışları olanda Vahid Əhmədovun, belə bir fanatlarından biriyəm də, Allah onun canını sağ eləsin. Onun ümumiyyətlə neçə illərdir deputat olmağına razıyam, çıxışlarından da, cəmaata, xalqımıza dəstək olmağından da razıyam. O birisilərdən biraz, yəni ki, fikir vermirəm də, o birisilərin çıxışlarına, fikirlərinə çox fikir vermirəm. Həmişə Vahid Əhmədovu qulaq asıram, həm də bəyənirəm. Ha, yox, heç dəvət eləmirlər, bir iclas keçirmirlər. Mən haradan tanıyım onu? Deputata iradımız odur ki, qazımız gəlməyir, bir ölmüşük soğuqdan. Sular vaxtı-vaxtında gəlməyir. Mənim Milli Məclisi danışırlar, o qanunu eləyir danışıqları, ancaq əməllər yoxdur. Mən deputatımı tanımıram, ömür boyu tanımayacağım. Təklifimiz olur ki, Allah onu cəzasını verəcək, əgər o seçiləcəksə, qasıb gizlənəcəksə. Yəni, bunlar hamısı boş şeylərdir. Qəti Milli Məclis deyilən mən belə şey bilmirəm. Ancaq xalq cərimədə oturub orada danışmağa haqları yox, hüquqları yox. Hayıq o məclisdən, o yaraşıqdan oturub, o kreslodan oturub orada. Deputat biz alışmışıq bunların bu yalandan seçilməsinə. Onsuz da bizim səs verməmiz adına boş şeydir burada. Bunlar özləri seçirlər, özləri də bağırırlar. Kim kimi istəyir. Milli Məclis seçir, orada bir dənə bir qüriyyətli adam tapırıq ki, bir xalqın haqqını danışa bilsin. Ağzını bağlayıb, dayanıb orada. İcazə yoxdur ona danışmaq. Hə, cadı olunur belə bir. Nə deputat tanıyırıq, nə Milli Məclis tanıyırıq. Bizim sözümüzü onsuz eşidən var. Adı bələdiyyə seçkilərində burada qaçaqaç dura bura, kim pul yığır, kimi seçək, kimi neyək? Abşironunkin yox. Yox, elə də pis fəaliyyət görsətmir. Niyə ki, abadlaşma gedir, telefon çəkildi, yenilikcə internet şəbəkə çəkildi. Yox, pis işləmir. Dövlətində Milli Məclisində işi yaxşıdır, amma icraçılar pisdir. Qərarlar çox gözəldir, hər şey çox, sadəcə insanlar vicdanla yanaşsalar hərəsi öz işinə. Çox yaxşı olardı bizim dövlətimizin işləri. Deputatımı, yox, tanımıram ki, yalan. Öz problemimdir, özüm maraqlanmıram. Yəni, problemim yoxdur, şükür Allah. Devlətimdən razıyam. Biz Milli Məclisin fəaliyyəti sizi qanə edirmi? Belə də, 50-50-yə. Bir dənə uşaq pulu olsa yaxşı olardı. Yox, gərək bir öndə olan bir şeyi görəsən ki, nəsə tanıyasan da, nəsə bir xeyir görəsən tanıyasan. Valla, mən heç nə bilmirəm, heç nə görməmişəm, onu bilirəm ki, çətindir, sürünürük. Mən istəyərdim ki, bu başsız qadınları nəzərə alsınlar. Çünki başsız qadınlar çox çarəsiz bir vəziyyətdədirlər. Yəni, hara gedirsən, işdir. Yoxdur. Varsa da qani etmir. Yəni, uşaqla da alınmır. Nə dövlətdən bir yardım görürük, nə də ki, heç nə də. Yəni, bir sözlə, başsız qadınlar sıfır vəziyyətdədir. Kreditlə evlər çıxıb, götürmək istəyirsən, götürə bilmirsən, kirayələr xırtdəkdədir. Bilmirsən, evi dolandırasan, bilmirsən, kirayə verəsən. Kreditlə evlər də yenə imkanlılar üçündür, bizim üçün deyil, biz sürülənlər üçün deyil. Millət başını götürüb qaçmaq istəyir, hara gedəsən, getməyə yer də yoxdur, ona da pul lazımdır. Məclisin fəaliyyəti sizi qani edir. Şəxsən bir vətəndaş
kimi, məni heç nə qane etmir. Səhərsi gün iki dənə əsgər böyüdürəm, bu vətənin əsgərləri olacaqlar. Amma bu vətən mənim uşaqlarıma neynir? Heç nə. Heç bir şey. Özüm çaba göstərirəm, cırmaq cırmaq, sürünə sürünə. Yəni nə istəyirsiniz? Neyniyək? Deputatım Oktay Əsədov. Mən düz elə şeylərlə çox maraqlanmıram o siyasətlə dadına. Onun görə yəni heç nə deyə bilmərəm. Milli məclisin fəaliyyəti istiqamətidirmi? Çox siyasi suallar verir sizə çox. Yəni bəzi şeylər, bəzi məsələlər var. O pensiya yaşı aşağı salınmasını zadı, yəni o deyədim olsun, sonra nə bilim. Var da bəzi şeylər var. Xeyr, görməmişəm heç mən onu. Yollarla bağlı daha çox, yollar bərbaddır. Belə işıq, su, kanalizasiyadan heç bir çətinliyimiz yoxdur. Bu təzə gələn ağacı familiyasını bilmirəm. Hər şeydən razıyıq biz. Kimə lazımdır, xəstəsiz adı var, ona bir yardım, kömək ələsə pis olmaz. Milli məclisin fəaliyyəti istiqamətidirmi? Hələ ki, ya. Yox. Deputatın heç adını bilmirəm mən kimdir, nədir. Prosu kasıbçılıqdır. Heç nəyi heç nəyə çatdıra bilmirik. Odur ki, iş var, amma ya maaş azdır. Yəni ki, qiymətlər qalxır. Qiymətlərə görə məsəl üçün adamlar qalıb. Çörək pulu gücünə tapırıq. Çörəyi qaldırırlar, kartoşkanı qaldırırlar, toyuğu qaldırırlar, əti qaldırırlar. Nəyə gücümüz çatır, onunla yola gedirik. Başqa məsəl üçün mən heç onu tanımıram da, onun haqqında heç nə də deyə bilmərəm. Milli məclisə sözün düzü mən Bakının verdiklərinə baxmıram. Heç mənə maraqlı da deyil. Yəni ki, deyim ki, belə deyirədi, yəni ki, maraqlı döyürmək üçün.